Əvvəlcə tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Çıxış edən Sumqayıt şəhər 34 nömrəli bağçanın müdiri Yeganə Cahangirova alıcıları bayram münasibəti ilə təbrik etdi. Vurğuladı ki, Azərbaycanda uşaq problemlərinin həlli bu mühüm sahədə dövlət siyasətinin prioritet istiqamətlərindən birini təşkil edir. Ümummilli lider Heydər Əliyev tərəfindən əsası qoyulmuş dövlət uşaq siyasəti ölkəmizdə uşaqların hərtərəfli və ahəngdar inkişafının təmin edilməsinə yönəlib. Ulu öndər dəfələrlə vurğulayıb ki, müstəqil dövlətimizdə uşaqların yüksək mənəvi əxlaqi mühitdə milli dəyərlər əsasında kamil tərbiyə alaraq layiqli şəxsiyyət kimi yetkinləşməsi olduqca mühüm əhəmiyyət kəsb edir. Dövlət başçısı İlham Əliyevin uşaq hüquqlarının müdafiəsi sahəsində atdığı addımlar, Heydər Əliyev fondunun gördüyü işlər bu ənənələrin hələ uzun illər yaşayacağına və Azərbaycan körpələrinin taleyində əhəmiyyətli rol oynayacağına zəmanət verir. Bildirildi ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2008-ci il 22 dekabr tarixli sərəncamı ilə 2009-cu ilin uşaq ilə elan edilməsi də Azərbaycan dövlətinin uşaqlara sonsuz qayğısının bariz təzahürü sayılmalıdır. Bu mühüm kampaniya çərçivəsində Respublikamızda uşaq hüquqları sahəsində ardıcıl və məqsədyönlü xarakter daşıyan tədbirlər həyata keçirilib. Diqqətə çatdırıldı ki, gələcəyimiz olan uşaqların vətənpərvər ruhda sağlam böyüməsi istiqamətində aparılan işlər hər zaman Sumqayıt şəhər icra hakimiyyətinin diqqət mərkəzində olub. Tədbirdə balacalar müxtəlif rəqs nümunələri ifa edərək mahnılar səsləndirdilər. Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.